Salam dəyərli izləyicilərimiz. Bugün sizləri Xırdalan şəhərindən salamlayırıq. Xırdalan şəhərində 5 nömrəli məktəbin yaxınlığında sizlərə 2 mərtəbəli 4 otaqlı əşyalı şəkildə satılan həyət evi təklifimiz var. Evin fundamenti beton karkas, cütdaşla inşa edilib, kəmərlər atılıb, yerdən kürsülüdür. Həm birinci mərtəbə, həm birinci mərtəbə ilə ikinci mərtəbə ara kəsməsi monolit betondur. Torpağın da evin də kupçası tam hazır, dövlət ipotekasına yararlıdır. Həyətdə də 2 avtomobil rahatlıqla yerləşir. Küçəsi asfalt, mərkəzləşdirilmiş kanalizasiya sistemi, qazı, suyu, işığı isə daimidir. Evimiz 138 min manata təklif olunur. Real müştəriyə qiymətdə razılıq olacaq. Ətraflı tanış olaq. Birinci mərtəbənin dəhlizi. Döşəməsi istipoldur, pilləkənlər betondur. Birinci mərtəbədə yerləşir qonaq otağı, mətbəx və sanitar qovşağı. Burada yerləşir qonaq otağı. Geniş qonaq otağı var. Pəncərəsi öz həyətinə baxır. İsitmə sistemi kombidir. Kombi quraşdırılıb hazırdır. Evimiz əşyalı şəkildə satılır. Sadəcə elektrik avadanlıqları götürüləcək. Əşyaların qiyməti də evin qiymətinə daxildir. Geniş mətbəxi var. Mətbəxin döşəməsi istipoldan ibarətdir. Pəncərəsi öz həyətinə baxır. Birinci mərtəbənin sanitar qovşağı, aksesuarlar quraşdırılıb hazırdır. İkinci mərtəbənin dəhlizi. İkinci mərtəbədə yerləşir 3 yataq otağı, sanitar qovşağı və eyvanı. Yataq otaqları ilə tanış olaq. Pəncərələrin hər birinin qarşısı tam açıqlıqdır, heç bir maneə kəsmir. Evin yaxınlığında park, məktəb, bağça, ticarət mərkəzləri hər biri var. İkinci yataq otağı. Üçüncü yataq otağı. İkinci mərtəbənin sanitar qovşağı, aksesuarlar quraşdırılıb, tam hazırdır.